Səhər yeməyimizi edəndən sonra ailəlikcə gəzintiyə çıxdıq. Bugün planlaşdırdığımız kimi 4 fərqli yeri ziyarət etdik. İlk dayanacağımız yer isə əsl bir macəra oldu. Əvvəlcədən həm katamaranla gəzinti, həm də spa xidmətlərindən istifadə etməyi planlaşdırmışdıq. Lakin bayram günü olduğu üçün orada gözlədiyimizdən də çox adam var idi. Nəticədə yalnız katamaranla minə bildik. Amma bu belə uşaqlar üçün unudulmaz anlara çevrildi. Çənlibel gölü Azərbaycanın şimalında Quba rayonunun 2-ci Nüqədi kəndi yaxınlığında yerləşən və təbiətsevərlər üçün cəlbedici bir istirahət məkanıdır. Gölün ətrafı sıx meşəliklərlə əhatə olunmuşdu ki, bu da yay aylarında sərin və rahat bir mühit yaradır. Ərazidəki hava şəraiti ilin müxtəlif fəsillərində fərqli gözəlliklər təqdim edir. Çənlibel gölündə müxtəlif fəaliyyətlər mövcuddur. Ziyarətçilər burada balıqçılıqla məşğul ola, katamaranla göldə gəzə və ya sadəcə göl kənarında dincələ bilərlər. Ətraf meşəliklərdə yürüyüş etmək və təbiətin gözəlliklərini kəşf etmək də mümkündür. Çənlibel gölündə katamaranla gəzinti xüsusilə ailələr və uşaqlar üçün maraqlı və əyləncəli bir fəaliyyət növüdür. I see an amazing place. Feels like a dream. A place of many wonders and full of life. I open my eyes. Earth is our Pandora. Hilda üçün bu ikinci dəfə idi. O hələ 1 yaşı olanda katamarana minmişdi. Amma o yaşda olduğundan bu barədə heç nə yadında qalmamışdı. Bu dəfə isə hər şey onun üçün tamamilə yeni və həyəcan verici idi. Nila isə əvvəlki gəzintimizi xatırlayıb, daima günlə bağlı xatirələrini bölüşürdü. Onun üçün bu təcrübə həm nostalji, həm də təzə sevinclərlə dolu idi. Bolluca şəkillər çəkdikdən sonra Təngəaltı istiqamətində yola düşdük. Yol boyunca bizi müşayiət edən dağ mənzərələri, havanın təmizliyi və sükut içində təbiət artıq bizi bu məkanın sehrinə salmışdı. Təngəaltı Azərbaycanın Quba rayonunda yerləşən və təbiətsevərləri üçün cəlbedici bir məkandır. Quba şəhərindən təxminən 33 kilometr məsafədə Böyük Qafqaz dağlarının şimal yamacında Valvalaçay çayının axdığı dərədə yerləşir. Bu dərənin dərinliyi 400-600 metr arasında dəyişir və ətrafı ağ, qara və çəhrayı mərmər qayalarla əhatə olunmuşdur. Təngəaltıya çatanda əvvəlcə dağların ətəyində yerləşən gözəl bir məkanda nahar etdik. Nahar sonrası çay kənarına endik. Bura gəlib çay içmədən geri dönmək günah olardı. Sərin çay havası, axan suyun səsləri, ətrafdakı yaşıllıqlar, hər şey nağıl kimi idi. Uşaqlar da çox sevdikləri oyun meydançasını tapdıqları üçün oradan ayrılmağı heç istəmirdilər. Biz isə çayımızı içib mənzərəni lentə alaraq səfərimizin növbəti nöqtəsinə, Qırmızı qəsəbəyə doğru yollandıq. Bu maraqlı və zəngin tarixə sahib məkandan isə növbəti vloqumuzda daha ətraflı danışacağıq. Bugün isə bu qədər.